Bildirsin Mədəni Tarix Araşdırmalar Fondu Füyüzat Jurnalı və İstiqlal Müzeyinin birgə layihəsi idi bu. Və mən düşünürəm ki, bu yeni bir ekol oldu. Çünki burada bugünə qədər mən düşünürəm ki, hələ indiyə qədər heç bir jurnalın üz qapağının belə sərgisi keçirilməyib. Füyüzat Jurnalı öz içindəki ideoloji dəyərləri daşıdığı qədər üz qapaqları vasitəsilə də cəmiyyətə o ideoloji dəyərləri çatdırmağa çalışıb həmişə. Və qonaqlarımızın da rəylərindən mən belə başa düşdüm ki, müsbət qarşılandı və bundan sonra da belə layihələri davam etdirəcək.